Mən Nəsibova Tərxanım Müseyib qızı 1964-cü il, fevral ayının 27-sində Qərbi Azərbaycanın Göyçə mahalının, Çəmbərək rayonunun Cil kəndində Aşıq Müseyibin ailəsində anadan olmuşam. 1981-ci ildə Cil kənd orta məktəbini bitirmişəm. Vətənim, Göyçəm, doğma cilim mənim üçün unudulmayan, həyatımın bütün səhifələrinə həqq olunmuş bir varlıqdır. Heç vaxt onu da bilmirəm. Oradakı ömür, oradakı həyat, bugünkü dünyamın, bugünkü ömrümün demək olar ki, xoş xatirələrə bölünmüş bir növrəsidir. Xoş anlara bölünmüş, xoş arzulara köklənmiş bir növrəsidir. Vətənim o qədər gözəl idi. Vətənim o qədər möhtəşəm idi, havasınla, suyunla, otunla, ağacınla, çiçəyinlə, insanlarınla, arzularımızla o qədər gözəl idi. Düzdür, problemlər var idi, amma hər şeyin mənası çox böyük idi, gözəl idi, dərin idi. 8 ay, 9 ay qış olurdu, zimistan olurdu Göyçəmdə. Göyçə gölünün üzəri buz bağlayırdı. O qazəllik markalı maşınlar deyirdik, sonra Willis maşınlar deyirdik, vertolyot da enirdi. Buz o qalınlıqda olurdu Göyçəmin Göyçə gölünün üzərindəki buzluq. Yayı gözəl, payızı gözəl, qışı gözəl, yazı hamısından gözəl Göyçəmin. Pis heç nə xatırlamıram. Güllərimizin o qədər ətri var idi, meyvələrimizin o qədər şirin dadı var idi. Həmişə yaz vaxtı bizdə bəzi meyvələr tam dəymirdi. Ərikdi, şəftəlidi, gilasdı. Uşaqlıq illərində maşının arxasında, məsələ Qazax zonasından, Akstafa rayonundan, Qazax rayonundan meyvələri gətirib kətdə satırdılar. Hətta bəzən Dərələyəzdən, o tərəfdən də gəlirdi maşınlarla. Bir söz yadımdadır ki, anam deyirdi ki, bala, bu ərik görürsən necə şirindir, bu Dərələzdən gələn meyvələrdir. Anam Minarə Cəmal qızı. Bu sözümün mənasını ona gətirirəm ki, yəni, hər şey şirin idi orada. Göyçəmdə, Qərbi Azərbaycanımda hər şey gözəl idi. Yay vaxtı quzuları dağlara çıxardırdım, təhtil vaxtı da, məktəb bağlananda quzularımız olurdu, onu otarırdım. Qazları olurdu anamın, onu otarırdım. Yağışı da gözəl idi. Çiyələk bitirdi dərələrdə. Necə şirin idi, necə gözəl idi. Düzdür, az olurdu. Tək-tək tapırdıq o çiyələkləri. Ölçüsü çox balaca olurdu. Payız düşəndə, axı, bizdə qar biraz tez yaz yağırdı. Bəzən sentyabrın, oktyabrın 15-də, 10-da, meyvə ağacın başında olanda qar tökürdü. Yay vaxtı şəhərdən gələn qonaqlarımız çox olurdu. Qohumlar başıma yığılırdı. Atam Müseyib Nəsibovun, Qasımoğlunun evi Qarablaq deyilən gözəl bir bulağın düz yanında yerləşirdi. Uzun çinar ağaçlarımız, bulağın çox suyu çay deyilən evin aşağı tərəfindən axardı. Nazik arx deyilən bir hissəsi isə evimizin arxa tərəfindən. Elə bil, bulağın suyu Müseyib Nəsibovun evini qucağına almışdı. Qızlarla həmişə səkkizdaş deyilən oyunla oynayırdıq, top-top oynayırdıq, qaşma tutma oynayırdıq. Məktəb illərinin xatirələri o qədər əziz idi. Səhər-səhər saat 6-da qalxırdıq qarlı qış günlərində. Qarı yara-yara məktəbə gedirdik, sinfin qapısını açırdıq. Peç qıpqırmızı qızarıb, o qədər isti, o qədər gözəl. Son illərdə məktəbimizi təzə tikilmişdi, o qədər gözəl məktəbimiz var idi. Müəllimlərimiz qayğı keş, uşaqlarımız nizamlı, intizamlı. Müəllimə qulaq asan, müəllimin hörmətini saxlayan, hamımız xoş arzuların qucağında böyüyürdük. Hər şey inkişafa doğru gedən bir vaxtda mənfur qonşularımızın fikirləri dəyişdi. Düşmana çevrildilər bizə qarşı. 1988-ci ildə mən artıq pedaqoji universitetdə təhsil alırdım. Bir də xəbər çatdı ki, artıq elimiz köçür. Atam Nəsibov Müseyib Qasımoğlu ömrünün
axıl çağı, anam Nəsibova Minarə Camal qızı, ömrünün axal çağında, kiçik bacım 6-cı sinifdə, 7-ci sinifdə oxuyur, bir körpə qız uşağı, Nəsibova Nəsibə Müsəyyif qızı. Necə ola bilərdik? Bilmirdik neyniyək. Payız qutarıb, artıq qışın oğlan çağı, düşmənlarımızın öyü yıxsın. Cəmaat pərən-pərən oldu. Mən onda pedagoji universitetdə tələbə idim, təhsil alırdım. Mən özümün əlim atama çatmadı. Əmim oğlu Vaqif Qasımovun burada xüsusi maşınları var idi. O maşınlar, əmim oğlanları, qohum əqraba töküldülər. Təkcə atamın ailəsini yox, bütün kəndə kömək əllərini uzatdılar. Mal, heyvan, Çənglə dağından, Gədəbəy ərazisindən, Veşin yarısı o tərəfdən, cəmaatın yarısı dağlarla, Gədəbəy ərazisindən, kimin əlinə maşın keçdi maşınla, tökülə-tökülə, saçıla-saçıla, ağlaya-ağlaya, qarı yara-yara, əzabla, gözləri vətəndə qala-qala, 88-ci ilin qarlı qış günlərində Göyçəmin göyçəsini tərk elədi cəmaatımız. Atam, anam, əmim, dayım. Bizim kəndin cəmaatına o qədər də əzab verməmişdilər. Amma mənim anam Minarə Camal qızı Nəsibova Basarkeçər rayonunun Çaxırlı kəndindən idi. Onun babamgil, dayılarım, xalalarım o kənddən idi. O kəndin cəmaatını hələ özdə onlar düşmənlərlə qarışıq yaşamışdılar. Çaxırlı kəndinin yarıdan çoxu erməni millətindən idi. Onların cəmaatına bir yerdə yaşasalar da, bir yerdə oturub dursalar da, toyları, vayları bir yerdə keçsə də ermənilərlə onlara əzab vermişdilər. Daim yoldaşı olan maşının qabağını kəsmişdilər. Onlar onun xalça palazlarını almışdılar əllərindən. Ağzından qızıl dişlərini çıxartmışdılar. Allah lənət eləsin. Allah lənət eləsin. O gözəl ömrümüzə yazılan zəhərli bir səhifədir o günlər, o tarix. Artıq 60 yaşım tamamdır. Mən oradan çıxanda, pedagoji universitetdə oxuyanda mənim 21-22 yaşım var idi. İnanın ki, ən şirin anlarımda, ən qəmli günlərimdə, ən sakit çağlarımda ancaq orayla yaşayıram. Doğrudan vətən nə qədər şirin imiş, nə qədər əziz imiş, nə qədər yaddan çıxmaz imiş. O söyüd ağaçları, salxım söyüd əyilirdi qarabulağımızın sularına, qanat salırdı söyüd ağaçları, çinar ağaçlarımız. İnanın ki, nə boyda buluddan nəm çəkirdi onların başı. Çünki hava təmiz idi, su dibindən axırdı. O qədər möhtəşəm idi, uca idi, hündür idi. Anamın həmişə bir sözü var idi ki, buluddan nəm çəkir qələmə ağaçlarımızın başı. Qara bulağımız, ağ bulağımız, çətin dərəmiz, kötüklümüz, armudlu bulağımız, armudlu çayımız. Sara samba vuran deyirdik, çətin dərənin çayı, çətin dərənin düzləri, sarı qayanın yolları, sarı qayanın qayaları, Göyçəmin son illər ermənilər sahilində zəngin meşə zolağı salmışdılar. O qədər gözəlləşmişdi ki, çox gözəl idi. Son illər təbiət də gözəlləşmişdi. Həyat da gözəlləşmişdi. Bu gözəlliyi unutmaq olarmı? Atalı-analı günlərimizi unutmaq olarmı? 10 il orada orta məktəbin şirin günlərini yaşamışam. Onu unutmaq olarmı? Bugünkü bu vətən Azərbaycanımda bu gözəl həyatımın bir növrəsi orada qurulub. Oranı unutmaq olarmı? Atam Aşıq Müseybi yuxularımda görürəm. İnanın ki, hər zaman öz evində, Qarabulağın avuşunda olan o iki mərtəbəli göy balkonunu evində görərəm hər zaman. Mən inanıram ki, ordumuzun bu qələbəsindən sonra, mühtərəm prezidentimizin bu
əməyi sayəsində, bu danılmaz siyasəti sayəsində Göyçəmə qayıdacaq. Göyçəmin göyçək gözlərindən qucaqlarını açacaq, bizi qəbul eləyəcək Göyçəm. Biz oradakı torpaqlardan gətirib, Göyçə həsrətindən gözlərini yuman atamın, anamın qəbrinin üstünə dökəcəm. Mən əminəm dövlətimin bu xoş məramlı siyasəti, ordumun gücü sayəsində heç olmasa deyərdim ki, turist kimi o ellərə mütləq qayıdacaq. Mən buna əminəm. Göyçəmə qayıdacaq. Mən o günləri görəcəm inşallah.